fevral ayının 8-də evimizə gələn 3 nəfər mülki geyimli vətəndaş şəxs yoldaşımın onlarla birlikdə Nərimanov polis idarəsinə gəlməsini söylədilər. Yoldaşım da mən daha sonra gələrəm dedi. Dedilər ki, yox, gəlmirsəniz, biz aparmağı bacarırıq. Mən həmin o şəxslərdən xahiş elədim ki, mənə bir vəsiqə təqdim eləsinlər dedi. Mənim 3 övladım var və yoldaşımı belə hər qapıya gələndən buraxmaq istəmirəm. Onlar mənə vəsiqə təqdim eləmədilər. Daha sonra mən dedim ki, onda mənə bir qərar göstərdin. Qərar da təqdim eləmədilər. Yoldaşımı belə apardılar. Mən də yoldaşımla gəlmək istədim və onlar məni aparanda maşında o şəxs, qabaqda oturan bir şəxs mənə dönüb adımla hitab eləyərək Fidan xanım, siz hər gün saat 4-də qızınızı məktəbdən gələndə qarşılamırsınız, bəs bugün götürməyəcəksiniz dediyində mən dedim ki, siz mənə nə demək istəyirsiniz bunu mənə deməkdən? Dedi ki, siz sən başa düşdün nə demək istədiyimi. Yəni, məni təqib elədiklərini mi, artıq məni təhdid elədiklərini mi, mən orada övladımın adı çəkildiyinə görə mən çox qorxdum ki, yəni, bunlar mənə nə demək istəyirlər, mən övladımın harada olduğunu deməkdən nə demək istəyir. Hətta mənə dedi ki, siz başa düşdünüz nə demək istədiyimi. Və həmin gün axşam Nərimanov məhkəməsində yoldaşım haqqında 40 gün həbs qəti imkan tədbiri seçildi və orada biz öyrəndik ki, Türkiyə Respublikasının Ankara 2-ci sülh cəza hakimliyi tərəfindən yoldaşımın ekstradisiyası tələb olunur. Məhkəmə oldu, 3 gün sonra apellyasiya məhkəməsi oldu yoldaşımın və apellyasiya təmin edilmədi. Yoldaşım Kürdəxanı istintaq təcridxanasında 11 gün qaldıqdan sonra 19 fevralda onu yenə bir məhkəməyə çıxartdılar. Heç bizim bu barədə bir istəyimiz, təklifimiz olmamışdı. Qərar çıxdı, azadlığa, məhkəmə zalından azadlığa buraxılsın. Biz onu qapıda gözləyirdik. Məhkəmə iclası qapalı keçirildiyinə görə bizi içəri icazə verməmişlər girməyimizə. O vəkil gəlib bizə qərarı bildirdikdən sonra biz yoldaşımı gözlədik, amma o çıxmadı, məhkəmə zalından çıxmadı. Daha sonra bizim bir tanışımız, bizimlə gələn, orada gözləyən bir nəfər bayra çıxmışdı. O gördü ki, mənim yoldaşımı göy bir Fiat Doblo 10PL017 qeydiyyat nişanlı bir avtomobildən apardıqlarını gördü və gəldi bizə bunu dedi, dedi ki, Ayhan müəllimə, belə bir maşından apardılar. Polisə gedib maşın nömrəsini bildirdiyimdə onlar mənə o maşın haqqında bütün məlumatları çıxartdılar, göstərdilər ki, bu maşın Dövlət Miqrasiya Xidmətinə aid bir maşındır. O qeydiyyat nişanlı, o dediyimiz maşının modelinə görə dedilər ki, bu Dövlət Miqrasiya Xidmətinin maşındır. Ona görə də mən birbaşa ən çox yönəldiyim qurum Dövlət Miqrasiya Xidməti idi. Amma oradan da bizə dedilər ki, xanım, sizin yoldaşınızla əlaqəli miqrasiyada heç bir qeyd, heç bir şey yoxdur. Daha sonra mənim telefonuma, WhatsApp nömrəmə bir tanımadığım bir nömrədən səsli mesaj gəldi ki, mənim yoldaşımı İstanbulda Atatürk Havalimanında nəzarətxanada görən bir nəfər yoldaşım ondan xahiş eləyibdi ki, ailəmə xəbər verin mənim burada olduğumu. Yoldaşımdan ilk aldığım xəbər bu idi. Daha sonra başqa bir nəfər zəng vurdu. Dedi ki, mən yoldaşınızın vəkiliyəm. Yoldaşınız İstanbuldan Ankara'ya göndərilir. Və yoldaşımdan ondan sonra da hələ də bir xəbər ala bilmirəm. Və onu Azərbaycandan necə çıxartdıqları mənə qaranlıq qalan məqamlardır. Çünki mənim həyat yoldaşımın pasportu evimizdədir, xarici pasportu evimizdədir. Mən belə hesab edirəm ki, yəni yoldaşımı Azərbaycandan çıxardıblarsa, qanunsuz yollardan çıxardıblar və buna bizim dövlət qurumlarına bir əl atıb mənim pozulan hüquqlarımı bərpa edilməsini istəyirəm. Yəni bu yaşadığımız axır günlərdə çox maraqlı, çox kurioz hadisələr baş verir. Bugün mənim yoldaşımın göstərdə də bilərəm, yanımdadır. Keçən il müraciət eləyib, imtahandan keçib və Azərbaycanda 2022-ci ilə qədər daimi yaşamaq üçün icazə alıb.
Bugün qardaşım mənə bir məktub göndərdi ki, belə bir məktub gəlibdi ki, keçən 2017-ci ildə bizim müraciət etdiyimiz bu daimi yaşamaq üçün icazə təmin edilməyib. Təmin edilib və mən o yoldaşım o adresə qeydiyyata düşübdü 2017-ci ilin oktyabr ayında. Mən bunları məntiq və nə bilim, yəni ağıl sır ərdirə bilmirəm. İki qərarı var. Müraciətin qəbul olunmuş qərarı mənim əlimdədir. Bu hadisələrdən sonra amma mənim yaşadığım 2017-ci ilin oktyabr ayından sonra qeydiyyatda olduğum ünvana məktub gedir və bu məktub 17 yanvar 2017-ci ilə aiddir. Yəni bunu bir çıxıb bir dövlət qurumu kimi miqrasiya xidməti mənə bunu açıqlasın ki, bu necə olur? Mənim əlimdə axı oturum var, onda mənim əlimdəki oturum doğrudurmu, yoxsa o göndərilən məktub doğrudurmu? Bunu açıqlasınlar ən azından ki, bu bir məntiq yoxdur bu işdə. Neynəmək istəyirlər? Yoldaşımı buradan çıxartdılar, bunun üstünü bu şəkildə qapatmaq istəyirlərmi? Başa düşə bilmirəm. Azərbaycan Respublikasından tələb olunan bu şəxsin ekstradisiya prosesi necə olmalıydı? Onunla bağlı hüquqi tənzimləmə qanunlara baxarsaq, qanunlarımız deyir ki, şəxsin qaçma ehtimalı varsa, o zaman onun barəsində həbs qəti imkan tədbiri seçilir. Ondan sonra aidiyyəti olduğu həmin ərazi üzrə Ağır Cinayətlər Məhkəməsi, ki bu halda Bakı Ağır Cinayətlər Məhkəməsi idi, 40 gün ərzində ekstradisiya olunub-olunmama məsələlərini baxmalı və bu barədə qərar verməli idi. Əgər Bakı Ağır Cinayətlər Məhkəməsi ekstradisiya ilə bağlı qərar verirdisə, o zaman şəxsin hüququ var idi ki, həmin məhkəmənin qərarından yox üst məhkəmələrə şikayət versin. Və bu proses başa çatana qədər, hüquqi mexanizmlər, hüquqi müdafiə vasitələri tükətilənə qədər, ondan da başqa bunun siyasi sığınacaq hüququ ilə bağlı müraciətlə baxılana qədər bu adam ekstradisiya məsələsi qanun istisna eləyirdi. Yəni, qanun icazə vermirdi. Hazırki halda nə olub? Adam ekstradisiya üçün həbs olunur, ondan sonra azadlığa buraxılır, ondan sonra ondan məlumat alına bilmir. Dolayısıyla burada ekstradisiya qaydaları və qanunvericiliyin müddəaları kobud şəkildə pozulmuşdur. Pozunduğu halları vardır və bu insan konstitusiyaya da ziddi, ekstradisiya haqqında qanuna da ziddi, Azərbaycanın qanunvericiliyi aktlarına da və beynəlxalq konvensiyalarda götürdüyü öhdəliklərə də ziddi. Türkiyə vətəndaşı olub Ayxan Səfəroğlu, onun Azərbaycandan Türkiyəyə ekstradisiyası olub, onunla bağlı məlumat almaq istəyirik. Ekstradisiya məsələləri bizə aid deyil, oxumalı. İndi ekstradisiya olunduğu da təsdiqlənməyib, amma miqrasiya maşınında məhkəmə zalından çıxarılıb, ondan sonra görən olmayıb. Yə, polisin verdiyi açıqlamaya görə miqrasiyanın avtomobili ilə aparılıb məhkəmə zalı. Siz gözləyin. Adı sarını təkrar edin. Ayxan Səfəroğlu. Mənim bir o boyunla bağlı biləsən bizə müraciət oldu. Biz araşdırdıq, aidiyyatı idarələrə də məruz olundu. O bizə aid olan bir məsələ olmuşdur. Yəni bizim bizlə bağlı bir məsələ deyil şəxsin məsələsi.